Ben neftçiyim. 30 yıldır neft taşlarında, denizde çalışırım. Kara, kışa, yağışa, borana bakmayarak gece gündüz işledik. O vaxtlar işimiz daha ağır idi. Günümüzün çoğu sesi yollara, köhnə avadanlıqları təmir eləməyə gedərdi. Hələ şəraiti demirəm. İlildən maşallah hər işimiz rahatlaşır. Müasir texnika var, şərait var. İndi robotlar işləyir, biz baxırıq. Vaxt necə də tez gəlib keçir. 30 il əvvəl bu günləri təsəvvür eləmək mümkün deyildi. Bu inkişafda az da olsa əməyimin olmasına sevinirəm. İşimi sevirəm. Nəticəsini də nəvələrimin gözlərində görürəm. Onlar da böyüyəndə neftçi olmaq istəyirlər. Niyə də olmasınlar? Keçmişi qoruyub gələcəyi quran Azərbaycan çox dəyişdi. Bu inkişafda əməyi keçən hər bir neftçiyə təşəkkürlər.